Sardar bəy, həkim boydan bu məyəbdi, təngəli balalarda üçüncüsünə nə gələr, çəkək. Mənə hoşça göyləri gəmiyib gəlik. Assalamu aleyküm, assalamu aleyküm, Sardar Vlogger kanalı abunəçilər və bizdə müntəzəm güzəti var o çəkək ölkələr. Qoy işqozları, çarva işqozları, mənə şimdə yirik, qozı, qoçqar işqozları. Əkələr bugün həbdə günü gə... Hop, peşəmbəli ekin sizlərdə etibarlarınə cümə, yəni 7-ci iyun günü etibarlarınə havala buladığın videosu təşəb olmaqdan. Sardar bəy, yəni qaydasən, kimdiki deyikin sən də gələr çəkələr, ötkən səfər vədəgə vafa, atın gecə fadı ilgən. Bir saatta tüketəmən deyudu, bir saatta tüketə qoyan. Salamu aləkim, Sardar bəy, ki var? Halqda bir tamamdan duasını alıp, qoyu tüketə qoyub, ekinci tamamdan sökşə işləyirgən bala. Sardar bəy, ki var deyiz məkə? Neştə? Bugün gəlmək ki, 70-də. 70-də yox. Davam gələyət də ki, 70-i verəmiz. 70-i verilər. 70-i verilər də ki, qoy, tüyəb qap deyədib, oylanışmasına gəl. Oylanmı. 70-i verəmiz. Mələkəsənə versin. Birinci partiyələrimiz. Əkə, birinci partiyəmiz gəl, 30 baş əkə. 30 baş. Hop, like soramayımız. Like, comment. Əkələr, arzan bolsa, arzandı bir yazın. Bu, haqqiqat yazılardı. Arzan bolsa, arzandı yazın. Qımmat olsa, qımmat yazın. Narx ərzməsə, like basmaq məşib olaqa. Narx yoxmasa əkə, like-əm, komentəm yoxmaq olsun əkə. Mələk əsəni versin, mənə bir git gəyəb olaqa. Hop, 30-dəsi, 1, 2, 3, 4, 5-də sarıqı var. 5-də sarıqı var. Hop, qaçan yetib gəldi? Əkə, bula keçə günü yetib gəldi əkə. 7-işdiləgə. 7-işdiləgə oylanmay əkə. Hatırcam. Hatırcam əkə, oylanışmasın. Gerəntiyə. Gerəntiyə əkə, bir həbdə. Vəy. Ndəgəb əkə, bir həbdə yəməz. 10 gün. 10 gün deyiş olsan, ləkin gərəntiyə zəkəyəndə til... Əkə, bunu til. Çıqqanıqa cavab əkə. Mələkəsin əkə. Qudlar bir kürsət qonundakı cənurlə. Qulaq yan bütün əkə. Vəy, metrimiz bu mı? Metrimiz bu. Sırrəz ol çoğuray. Okey metrdə, okey. Yəni, bismillahirrahmanirrahim. 74. 3-ə ölçə. Rəngini qoydu işləyəm. Tənəqli qoydu bu, Sardar bəyə ki? 77-də! Tənəqli qoydu. Üşləyəm, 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 yəni əşk qoran üşləyəm. Başqa. 71! Oğuzunu görün əki. Ay, canuar. Əkələr... Yelkəmlə biləm, bıraqla gəl. 74! Oğuzunu görün əki. Bilmədən, yel ki, bərə-bərə gəl ikən, təkələ. Sardar bəy ikən? Qoylu oturmək. Bir dənə 71 çıxdı mə? Uşan əliyisi getdi, təkə. 70. 70 pülüsü getdi. Mələkəsini versin, ötkən səhbərəm şuna qıl oldunuz. Həkim boy, bunu nərqəm kə? Nərqəm orzan boladı, şin öyrək. Ey! Nərqla sınadı, təkə. Mələkəsini versin, yiqitdə gəpirə, tamam. Gəpirlədi, cavab verilədi. Yaş oyləgim. Yaş oyləgim 7 aylık filiz filiz, həkə? 7 aylık filiz minus onaları var əlbəttə. Hop. Boylara 70 filiz, nərxçi. Nərxım əkə, nərxəm 70 nərx oladı, həkə? Nərxlarım mən, həkə? Boladığa 23-ü qiymət ölməz, 22-dən kətdi, həkə? 30-dən. 2200 milyondan kətdi, həkə? Həkim boy, pəçəkiləmək. Pəçək sağdamaz, həkə, mənə 2200 milyondan. Dəngəl gəpirək. Dəngəl gəpirək, həkə mənə. Təllə olsa ki? Təllə olsa yəm. Bələkəsəni versin, azca gəl sözü ki, rəyək yox. Mənə həkə, 2200 milyondan, təllə bəm olur. Dəstəb gəlçi. Dəstəb gəlsin, oylanışmasın, həkə? Yə, məqənən, heç qəçə optimum məkəlinin bahası dəngə olmayıdı. Optimum düşəyəmiz, həkə. Qənçə? Optimum 50-25 milyondan, mənə 100 milyondan kətdi, həkə. Məqənən, kəng, meydələmək, möcəli 2 milyon mu? Yox, Sardar bəy, həkə. Möcəli 2 milyon mu? Dəngəl gəpir, pəvrəm. Dəngəl, o, əhrəndi görün, həkə, əhrəndə şəpkə çıxan ustaz. İlk səpərdən birini qoyutqan nərqlarımızda işləb ustazam. Gəl təhdiyib, sökşücə işləb, əhrəndən təşəpkə etdilər. Öyə bil, həkə. Rəh, Sardar bəy, həkə. Əhrəndi görəyəbiz, həkə, mənəm. Qadri, kürsəti qoyam. İlk səpərdən meydə çıda bollarımda qoy, video qoy yaptırdım, kürsəti yaptırdım, şu bollar deyəm, da. O bolların sökşücə işləb də heydə verdi, həkə. Gəl, canıqı, sağ olsun. Oyl, oyl, heydə verdi, qoy. Gəl, sonradan həməmiz jəlləm. Üçtəkin dəmalarımız keçişdə, həkələr. Canıyız, sağ olsun. Mən həkələr, oylu oturmayın. Hop, gəpirin. Əhrənçi, həkələr, qoruqçı, yəni. Həkə, buldu mənə, 2100 milyondan optum, 30 təs, həkə. Təllə valışadı, 2200 milyondan ket mənə, barbar həkə, həkə. Öyə bilə, həkə. Mənə, həkə,
Pəcək sodomasa ki, martqa-martq ki, bir yapıb, bəlkə 70 büyülüsü. Mənə gəlsin, gəlsin, axıca gəlb sözü gəyək. Telefon qalaqqa çıxorum, 2 milyon 100 min somla. Kətə orada da səhb gəlsin işidə. Qayıqa çatdınız? Samarqan oçaq verəm, bəlkə. Bitti olsa ya. Ha, yenə bittə gəb, bəlkə. Mən hər deyəm o gəbim var, xalqımız deyəm gəb var, bəlkə. Ustazdan ötməyən şagird-şagird məsəm, bəlkə. Şunu deyib, eydilər, doğru mu? Biz gəm onu ahran-pahran qızıxtırmaydı, bəlkə. 2 milyon sonuna ketdi. Bərək əsən gəlsin, axıca gəlsin. Mərk oğun deyək, eytməyək, məşidə soğda, məşidə qalsın, boqdı mı? Amma, əkə, qoy tapışam, asan mama yapdıq da. Ət, təvəkkə, bolsa xalqa bolsun. Siyom gəlin, tamaşa qılabı, bolsa xalqımız olsun, əkə. Bərək əsən gəlsin, 2 milyon sonuna ketdi mənə. Ustaz, siyom gəlin, tamaşa qısalaram, tamaşa qısalaram. Kelinlə, bir şey patrolla, bir metə tipərlə. Əkə, monu qoyuqa, mən bir son pul qoşmaqam mən, ta ustazı pul. Mən şagird mən, adı deyəməsəl, ta. Mən qoyub məzəqsəm boldu. Bərək əsən gəlsin, qoyulu oturma əkə. Əcrə gəndəyəm, tanı qoyuqda, maç bolar. 2 milyon, 2 milyon sonda. Kəy, kəllə olsa ya. Ya, el, Sardar bəyək. Maç olək. Ya, Sardar bəyək, onda tur gəl. Kəllə olsa qınca. Kəllə olsa qınca. Kəllə olsa 2 məbirdən təllə olar şurada, əkə. Bərək əsən gəlsin, orada öylə oturmayın. 2 milyon bürcümüksəm, təllə olur orası. Öylə oturma, hatırcam. Dastab gəlsin işində Samarqan gəlçə 2 milyon bürcümüksəm, təllə olasız. Tən gəlmədim, böl olsa ya. Böl olsa yəm, gittək ya. Bərək gəlsin, gəlsin. Telefon qalaqa gəl, çıxışlar, açıq olayın. Sardar bəkə. 70 plus qoyladı, özün sürəyəbiz. 77 siyəm çıxı yaptı, 75 siyəm çıxı yaptı. 2 milyondan qoyuşqan yox. Ləkən, əkə. Mən qoy verə ördüm, ustaz nəməsələr, nəməsələr, əkə. Ustaz ötməkən, şagird-şagird məsələ, əkə. Mən ustazqa yetəməndib, ələqləb, hərəkət qıləməm. Ustaz dərəcəsi yetişi özü asanməz. Asan bəqə, ləkə ötməsəm, qudaq qalırsa, xalqımız dua qıptırsan, ustaz dərəcəsi yetişi hərəkət qıləməz. Mən onu 1 milyon 900 milyon qalırsa. Vəy, bərək, vəy! Toxtab dur, toxtab dur, toxtab dur! 1 milyon 900 milyon qalırsa. Maqsad, burada sındırış, onu məsək, prosta dua qılışsın, ustazın gəri əhmədib, dua qıb qoysun əkə, otan gəri əhmədib. Biz məqsəd ustaz dərəcəsi yetiş, onu alışsın. 1 milyon 900 milyon somdan sonra 30-da getdi. Bərək əsənə versin, axıca gəlb sözü. İkidəcəyəm 70-də. Cəyən öyrə, maşallah. 1 milyon 900, 1 milyon 900 milyon somdan sonra getdi. Dastab gəlçi. Dastab gədən ki, oylanışmasın. Ey! Oylanışmasın, əkə. Samarqanqa çetkizi veriyorum. Bərək əsənə versin, mən abi yigit gəl bolar. 1 milyon 900 min somdan. Şagird gəl, taşı meydanış. Ahran pahran qızıqdırmaydı, Sardar bəkə ahran pahran qızıqdırmaydı. Gəl, taşı meydanış. Narxlarda sındıramız, deyəmə? Sındırılı orada gəl. Bərək əsənə versin. Valla deyəsə, məşə bolar, ustazın gəm, otan gəm, rəhmət, yuvalı xoş deyəsən. 1 milyon 900 minə. Eydə belə yodub bu. Eydə belə yodub. Hatırca. Oylə oturuq, qaran. Paçka, belini qaran. Belini, kəngliqini qaran. Cəni var. Vəy, kəng! 5-də sarıqını oladı, gəpirin. 5-də sarıqını oladım, əkə. 2 milyondan ketdi, əkə. Barbar, əkə. Mart oğlan, həkim boy. Əkə. Rəngə cət yapsı mı? Yox, gəb rəngə cət işləməz, əkə. Oldu mənə, əkə. Martqa, martqa, əkə. 10-da alışsın. 1 milyon 900-dən gəlir. Bərək əsənə versin, mən abi gəlir. 1 milyon 900 min somdan. 10 da təllə valın yox qanını. Vəy! Əkələr! Muqırrək! Telefon qıladı. Dastab qəqilib, çıraylı qılıb, yetkizi verin. Yetkizi verəmə gəlir. Bərək əsənə versin. Telefon qılışa şaşırın, bu birinci pərtiyələ. Getdi qında, ikinci pərtiyələ. Bora, ikinci partiyələrimizə məhşi daxşıqlar var. Əkələr, ikinci partiyələrimizə yenə də pulu yengir o variantdan sonra qollar üçün. Yenə də pulu yengirlər. Sonu? Sonu 23-də. 23-də. 23 boş, əkə? Həməsi? Yox, 2 dona soğuluq var. Canın sağ olsun. 2 dona soğuluq var, əkə. Qoşulub kep qapdı orası da. Oylanmay. Hop, yaş oyləkə. Yaş oyləklərim, əkə, bula ki, 5 oylə plus minus, əkə. Boyları? Boylarım, əkə. 70 plus minus gibi yerimiz eken. 70 plus minus. Plus minus. Ha. Bu ne ben bitti orga açma lan bir eken. Ha uşa. Ana şu burga tutar burga aç. Yine de sen orada yürüp deki mi? Ne. Hop. Ne ne deyimiz? Sokkası. Mene bir. Narhlarım eken. İkinci rga açma lan şey eken. Narhlarımız hem öteyem kuloyla da eken. Koçkurlar görsene. Ay cene. Toy bu şeydi. Hakik ahumundan donaşır geldiler. Hop. Gəpərin şoqqasını. Buradan gəpərin qoyaq. Yət, xoç gəlsini gəpərin. Mənə 1 milyon 800 milyondan bir şəhət getdi, əkə.
18'de. 18'de. Telle babamasa. Telle babamasa. O kaşkanı görün. Oyağı da yamaşkası var. Oyağı da yamaşkası var. Oyağı da yamaşkası var. Başı kereli bir başı da yamaşkan. Oyağı da yamaşkası. Oyağı da yamaşkası. Üç kaşkayı kentte. Anca. Bir iş kaşkanı görgemdi. Lakin üç kaşka birincisi dedi. Ha. 1,800,000. Telle babamasa. Telle babamasa. Telle babamasa. Şimdi optum diye yaparım. Optum o zaman optum otemiz. Neyde şu dersi yok iken bunu 1,700,000 etti. Bak para keki. Yine de seçin. Yine de seçin ama ötü birim eke. Bak para keki. Telefon konuşuyorsun işi biterdi eke. Atacım eke. Oradan işi biterdi. Muhammed şeytan digen eke. Şeytan ya hep bir telefon kurun. İnşallah işiniz bitip olsa maksadlar halis ediyor. Lakin bu kadar taşa bir şey edin. Vey. Özünüz telle versen az şey. Özüm telle versen eke 1,600,000 telle veremez. 100 piliz 100 miyiniz. Sıkayım kıymazın kebabam gibi. Berek yersen versen. Telefon kala kaç koran. 1,000,000. 700,000 somdan optum gay. Kemi var. Hemen o gün gel. Yenge vey son ne işlediniz? Sonla 23'te mi? Hey. İlk tur kaçını yaparım. İlk tur kaçı mı? İlk tur kaçı gitti ben 1,600,000. Ya Mart olay. Bol 31'e gitti. 3 son pulumuz bu. Gidiyor abi. Bırak gelsin. 3,000,000 somda. Ketti ihtiyar kaçıyor. Telefon kılışta çalıştırıyorum. Bir yolda. Şuna kadar. Oy. Nahlar kulağı da. Nahlar kulağı da. Beni körüşse buldu. Nahlar kulağı da değişiyorsun. Bırak gelsin. Akeler, hop, hemen sana bu açı okundu. Ahriyen buladı elbette. Ahrıları yemeden öte polo yengiller. Sonra? Sonra mı Eke bunu 9 baş. 9'da. Ha. 5'te koçkar, 3'te soğuluk Eke. 5'te koçkar, 3'te soğuluk. 3'te soğuluk Eke. Narkları hem öte hem kulay. Yaş öyle ki. Kim bakaldı bu yıkılığa çünkü tehte olduradı Eke. Yaparın ha. Yaş öyle ki Eke 3 oylık bilüz. 3 oylık. Ha 3 oylık bilüz Eke. Narkı. Narkı mı? Narkı Eke 15 yerimde. O özü 16'dan maaşlı meyliyendi narkı oylamı. Teller bir narkı koydaki. O cenuverler göreyim. Koçkar. Tırs tırs. Yaparın. Oldu 15 yerine kettik emez. Dengelin ahtı yaparın Abdülhakim. 1,500,000'e kettik. Bırak yaparın. Öyle oturmayın. Git orada ki 1,500,000 sonuna. Hatırçı. Eke bu. Narkla uğraşırsın sattık bir derdik. Narkla çüğü yaptı. Borgan sığar Eke. Aş çok kadar narkla başka hani yumala yaptı Eke. Min çıkamam yumala uğradı Eke. Urgaç sığa Eke. Yine kemi var. 1,400,000 urgaçla gitti. Bırak Eke. 5'te koçkarını alışağıda Eke. 1,500,000 gitti. Bırak Eke. Orası gerçek bir şey. Hatırlıyorum. Sardar Bey'e telefon kılışağıda. Telefon kılışağıda. Bundan ne varsan koylarım Burak Eke. Yine de yapılıyım. $100'dan koylarım Burak Eke. $100'da. 1,200,000 akı vereyim Eke şu koylarımda. Bırak Eke. Telefon videosunu taşa vereyim şunu kılışağıda. Abdülhakim hazır ötü verdiyse yeni ötü birden yerlerim var. Yeni ötü biri. Yeni ötü biri örüm Eke. Ye. Tane canı sağ olsun. Telefon kılışı sağ olsun. Şaşırırsın Eke. Fakat şaşırırsın. İrtte gel. Ustazım geliyor yaptık yani. Az gepleştim. İrtte özle ekip kosa videonu özünüz ettiniz. İrtte çıkardı deniz. Videonu başlayayım. Gepir ötmemiz. İrtte ustaz özle ekip koyulak koyulan arkamızda ustaz bir mi koyadı. Şaşırın. Abone açla. Fakat şaşırın. Mesler tarafından. Mesler tarafından. Bana gelsin diyorsun Eke. Bana şu olamda dua koyayım. Ama kel tehteden kovmayacak. Vaha koyuyor ya dedi. Yani eğer şunu da gövdeyiz ve kel tehteden ötmeyiz de bizde. Yeee. Tehne canıyız sağ olsun. Telefon kılışa şaşırı olayım. Bu son güvenliyetler. Diyeti var. Yüzüce rahmet sağ olayım. Selam.